Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Ötən gün məşhur aparıcı İsa Şükürovun doğum günü məclisi olub. Bir az xəbər verir ki, məclisdə tanınmış müğənnilər, sənət nümayəndələri iştirak ediblər. Müğənni Ayan Babakişiyeva və Nadir Qafarzadə də həmin qonaqlıqda iştirak edib. Nadir sosial media hesabında Ayanla səmimi sarmaş dolaş görüntülərini paylaşıb. Həmin video qısa zaman ərzində sosial şəbəkələrdə yayılıb. İzləyicilər onların bu görüntülərini bir mənalı qarşılamayaraq tənqid ateşinə tutublar.